Food of the future. Gələcəyin qidası. Scientists are always trying our new ways of growing food, but even they can only guess what food will be like in the future. Be like olacaq, bənzəyəcək. Alimlər hər zaman denəyirlər, çalışırlar yeni yolları, qida böyütməyin yeni yollarını yoxlayırlar. But even they can only guess. Guess təxmin etmək deməkdir. Amma sadəcə onlar da sadəcə təxmin edə bilərlər ki, gələcəkdə qida necə olacaq. You can perhaps get better focus on what lies ahead from the four ideas below. Can get better focus. Daha deyir, yaxşı konsantrə ola bilərsən, daha yaxşı baxa bilərsən. Gələcəyimizdə nə yatır? Ahead, gələcək deməkdir, qabaq. Lie, yatmaq, yerləşmək. Deyir, aşağıdakı fikirlərə, 4 dənə fikrə baxıb, gələcəkdə bizi nəyə gözləyir, tapa bilərsiniz. Read them and see if you can guess what the future hamburger will taste like. Oxu onları və gör ya da anla. Bunu görmək hərfi mənasıdır, amma anlamaq kimi ola bilər. You can guess, təxmin edə bilərsən, what the future hamburger, gələcəyin hamburgeri necə dadacaq. T, the sea can be farmed. Dənizdə fermaçılıq ola bilər. Only 1/3 of the Earth's area is land. 1/3, 1/3. Baxın, miqdar sayı, sıra sayı bu nə bildirir? Bu kəsir sayı bildirir. Demək, dünyanın sadəcə 1/3 torpaqdır. The remainder qalanı isə dənizdir. The ocean contains huge amounts of tiny sea animals called krill. Demək, okeanın tərkibində vardı tiny, kiçik, huge amount, çoxlu miqdarda kiçik dəniz heyvanı, krill adlanan dəniz heyvanları ilə doludur. Krill are already olur. In some fish products. Kriller artıq bəzi qida, balıq qidalarında var, such as fish sticks and canned crab. Balıq çubuqlarında və konservalı xərçənglərdə vardır. Next time you can buy canned frozen seafood like carefully and label. Demək, gələn dəfə ala bilərsən. Canned konservalaşdırılmış, dondurulmuş dəniz qidası ala bilərsən. Onun label, üstündəki adı, markası, onu diqqətlə oxuyaraq. You might see krill listed as one of the ingredients. Siz orada krilli tərkibdəkindən biri olaraq görə bilərsiniz. Seafood is another source of future food from the ocean. Seaweed, I'm sorry. Weed, ot deməkdir. Dəniz yosunu kimi tərcümə edə bilərik. Dəniz yosunu isə gələcəyin digər bir qida mənbəyidir. It is used in ice cream and some bread. Bu, bəzi çörəklərdə və dondurmalarda işlədilir. Animals can be changed. Heyvanlar dəyişdirilə bilər. A farmer is able to engineer his animals by adding hormones to their feed. Add, əlavə etmək. Feed, qida. Yəni, onların qidalanması desək daha yaxşı olar. Heyvanları dəyişdirə bilər fermerlər, onların qidalarına hormon əlavə edərək. Hormones can make chicken meat more tender. Hormonlar toyuq qidasını daha zərif, zərif. Or beef less fat və ya mal ətini daha az yağlı edə bilər. For example, dairy farmers add growth hormones so that calves produce milk sooner than normal. Demək, məsələn, fermerlər əlavə eləyir growth hormones, böyümə hormonları so that məqsədi ilə ki, inəklər istehsal eləsin daha çox süd, normaldan daha tez süd istehsal eləsin. Calf əslində K-A-L-F yazılır, C-A-L-F, çıxlı inək deməkdir, kiçik inək. New crops can be planted. Crop taxıl deməkdir və ya məhsul deməkdir. Yeni məhsul əkilə bilər. Today rice supports more than half the world's population. Bu günləri deyir ki, düyü dünyanın yarıdan çox əhalisini qidalandırır ya da dəstəkləyir, burada qidalandırır mənasında. But it takes a lot of water to grow rice. Amma düyü böyütmək çox su alır. Scientists predict. Alimlər təxmin edirlər, təxmin etmək ki,
İqlim qurulaşacaq during the next century, gələn əsrdə. Therefore, ona görə də it might be impossible to grow rice in the future. Gələcəkdə düyü böyütmək qeyri-mümkün olacaq. Some farmers are experimenting with new crops. Bəzi alimlər yeni taxılı eksperiment edirlər. Farmers like to grow beans because they don't need much water. Fermerlər istəyirlər böyütsünlər bean, paxla böyütsünlər. Yerini itirdim. Çünki o çox suya ehtiyacı yoxdur. And beans also improve, lobu da deyirlər, bəzən deyirlər, soya beans, improve the quality of the soil və həmçinin torpağın keyfiyyətini artırır. Improve inkişaf elətdirir. Quality, soil, torpaq, quality, keyfiyyət. The soya bean, yəni soya paxlası yaxşı bir substitute, dəyişmədir, əvəz etmədir. Düyü və ət üçün. People can now eat soy burgers in some restaurants. İnsanlar indi soya burgerləri, yəni içində ət olmayan soya burgerləri yeyirlər bəzi restoranda. Plants can be grown inside. Bitkilər içəridə böyüdülə bilər. Some vegetables are now grown without soil and under artificial light. Bəzi bitkilər, bəzi tərəvəzlər indi böyüdülür torpaqsız və suni işıqla. In Japan, there is an indoor lettuce farm run by machines and computer. Lettuce çahıdır deyəsən Azərbaycan dilində, belə yarpaqlardır yekə. Demək, Yaponiyada içəridə çahı fermaları vardır. Run by machines, yəni işlədilir maşınlar, aparatlar və kompüterlər tərəfindən işlədilən çahı ferması var. The lettuce traveled along slowly, moving bells toward the supermarket next door. Demək, lettuce çağlar səyahət edir. Belt kəmər deməkdir. Yavaş hərəkət edən kəmərin üstü ilə yandakı supermarketə gedir. Böyüdürlər, həmən yana gedir. By the time the lettuce is ready, it's outside the supermarket door. Çahı yetişənə qədər bu artıq supermarketin qapısından çıxır. 5 minutes later, 5 dəqiqə sonra shoppers can buy fresh lettuce. Mağazadakılar təzə çahı ala bilirlər. So, what is the future hamburger to be like? Beləliklə, gələcəyin hamburgeri nəyə bənzəyəcək? Let's go there and see. Gəlin gedək və baxaq. The bun is light and toasty. Demək, gələcəyin indi bundan nə edirlər? Gələcəyin hamburgeri haqqında danışırlar. Bun is light and toasty even though it began life as seaweed. Demək, bun uçaqlar dəstə kimi deməkdir, dəstələnmiş bir şey deməkdir. The bun is light and toasty. Demək, bun işıqdır və toasty. Toasty demək uşaqlar isti deməkdir, yəni tost kimi istidir. Hətta bu başlayır həyatını dəniz otu olaraq. On the bun, there is some fresh green lettuce that grew under artificial light. Yəni ki, bu nəsə bir alət adıdır. Bunun üzərində deməli təzə çahı böyüdülür suni işıqla. The patty is made from soybean. Okay, patty o hamburgerin çörəyin içinə qoyulan şey deyirlər. Demək, onun kotleti deyək. Kotlet düzəldilir soya paxlasından, mal ətindən deyil. Everyone is vegetarian because it is healthier. Hər kəs vegetariandır çünki bu daha sağlamdır. On the top of soybean patty, soya paxlası kotletinin üzərində pendir var, süddən və mühəndis engineered cow, yəni geni dəyişdirilmiş inəkdən alınmış süddən. The ketchup is also different. Ketchup da fərqlidir. The writing on the label says, yazının üstündə deyir, yəni ketchupın yazısının üstündə, krill up, made from the highest quality krill. Yəni ketchup yox, krill up
adlanacaq, yəni dəniz heyvanından düzəldəcəklər. Yüksək keyfiyyətli krilldən düzəldiləcək. Okay, B variantına baxaq. The leading actor had cold and couldn't speak. Burada substitute. A substitute actor took his place. Baxın, demək, aktyorun soyuğu var idi və danışa bilmirdi. Əvəz etmə aktyoru əvəz elədi onu. Journalists often refuse to disclose the source. Demək, jurnalistlər adətən hesabatlarının, yəni yazdıqları yazının mənbəyini gizlədirlər, heç vaxt demirlər. During the performance, snow was used, artificial. Demək, tamaşa zamanı suni qar işlədildi. 4-ə baxaq. My teenage son is out of control. I blame it on his hormones. Mənim oğlum, mənim cavan oğlum kontrol edilmir. Mən günahlandırıram onun hormonlarını. Bəzən teenagerlərdə hormonlar onları narahat edir. Ona görə bilmirlər nələr edirlər. Scarce, nadir, ring, üzük, sakin, tanış, dəqiq, cənnət, seldom, hərdən, remote, uzaq, rationed, bölünmüş, hesablanmış, amount, miqdar, ancient, qədim, immune, immunitetli olan. In the package was a very expensive gold. Demək, paketdə çox bahalı qızıl nə var idi? Ring olar yəqin ki burada. She immediately put on her finger. O dərhal onu barmağına taxdı. Most of Brazil speak Portuguese. Burada yəqin population, inhabitants olar yəqin ki. Əksər Braziliyanın inhabitants sakinləri Portuqaliyaca danışır. The tropical flowers and beautiful people make the island of Tahiti a paradise. Demək, tropik güllər və gözəl insanlar Tahiti adasını cənnət eləyir. Üçün dedik yalanlarını özünüz yazarsınız. True, false-a da baxmayacağım. Açıq suallara başlayaq. How much of the Earth's surface is land? Dünyanın neçədə biri torpaqdır? Okay, burada mətndə var idi uşaqlar. Deyildi ki, dünyanın 3də biri torpaq idi. 1/3 of the Earth's area is land. What are two products that come from krill? Krilldən gələn iki qida nədir? Yəni, deyəsən, artıq krilli işlədirik biz və onlardan gələn iki qida nədir? Mən mətninə baxıram bu arada. Gələcəkdə ketçap hazırlayacaqlar amma. Okay. Okay. Burada olacaq fish sticks and canned crab. Two products that come from krill are fish stick and canned crab. Bunları artıq hazırlayırlar da onlardan. 3'e bakalım. What are two foods that we can farm from the ocean? İki dənə nə qidadır biz okeanda ferma edə bilərik, yəni əkə bilərik. Okay, onlar hansı idi? Seaweed and krill. Baxın, two foods that we can farm from the ocean are krill and seaweed. Krill və dəniz yosununu biz oradan götürə bilərik. Is it possible for scientists to change animals? Yes, it is possible for scientists to change animals by engineering. By engineering, yəni mühəndislik etməklə. By engineering. Okay. Okay, 4'e baxaq. Is it possible for scientists, 5'e baxaq. What do some farmers do to improve milk production?
they use hormones to increase production. They use hormone to increase production. Onlar hormon işlədilər məhsulu artırmaq üçün. Altıya baxaq. Is rice important as crop? Why? Yes, the rice, pardon, rice, yes, rice is important as a crop because more than half of people in the world use rice. Rice is important as a crop because more than half of the world population use it. What do scientists predict for the next century? Scientists predict, çox burada şeylər təxmin eləmişlər uşaqlar. Amma məsələn bir dənəsi buydu. Məsələn burada bir dənəsini yazın. Scientist ola bilər baxın. Yazın dəftərdə. Scientists predict that climate will be drier during the next century. Alimlər təxmin edirlər ki, hava daha quru olacaq gələn əsr. Why do some farmers choose beans as a crop? Nəyə görə bəzi fermerlər soyanı seçirlər taxıl olaraq? Bir bax. Burada yenə onun yazısı var idi. Bunu yaza bilərik. En yukarıya yaparım. Burada kiçildim. Okay, bu olabilir bəli. Farmers 8-ci cavabı. Farmers like to grow beans because they don't need much water and bees also improve the quality. Demək, onlar çox su istifadə eləmirlər və torpağı da inkişaf elətdirir ona görə. What products is substitute for rice and meat? Soya bean. Düyünün və ətin əvəz edicisi nədir? Bunun ardınca yazaq. 9-u yazın buraya. Soya bean makes a good substitute for rice and meat. Sadəcə soya bean də yaza bilərik. Can you already eat food from this product? Yes, we can. Bəli, artıq yeyə bilərik. Are soil and natural light always necessary to grow plants? No, not always. Yox, deyək ki, hər zaman torpaq və təbii işıq lazımdır bitki böyütmək üçün. Yox, hər zaman lazım deyil. Çünki bəzən artıq evlərdə də böyüdürlər və torpaq olmadığında da böyüdürlər. Can you name an ingredient in the hamburger of the future? Ingredient of the hamburger in the future will be soybean and krill. Soybean olacaq gələcəkdə. Gələcəkdə ki, hamburgerin içində nə olacaq? Soybean də olacaq, yəni paxla olacaq, sonra krill olacaq, milk of engineered cow, mühəndisi, yəni geni dəyişdirilmiş inəyin südü olacaq və s. Can you name foods that vegetarian eat? Vegetarian eat all plants. Vegetarianlar bütün bitkiləri yeyirlər. Okay.